İl 1937. Sovet İttifaqının tərkibinə daxil olan Qafqaz, eləcə də bəzi digər ölkələrdə repressiya tüğyan edir. Ayrı-ayrı millətlərin ziyalı, düşünən, irəli görüşlü övladları qəsdən şərlənərək həbs edilir. Onlara qarşı əvvəlcədən planlı şəkildə başlanan qarayaxma kampaniyasının nəticəsi kimi həbs qəti imkan tədbiri gecikdirilmədən icra olunur. ...1937-ci ilin iyunun 4-ü idi. Doğum günümdən bir gün əvvəl. Yazıçılarla toplantıdan dilxor qayıdırdım. Saata nəzər salanda vaxtın əleyhimə işlədiyini bilirdim. Evimizin yerləşdiyi küçədə qara maşın görəndə... ...şübhələrimdə yanılmadığımı anladım. Bu küçədən indi də mənə aparmağa gəlmişdilər. ...27 may 1937-ci ildə NKVD-nin təhlükəsizlik kapitanı Lev Sinmanın mənim barəmdə tərtib etdiyi arayışda qeyd olunurdu ki, Mikail Müşfiq hal-hazırda Müsavat Gənclər Təşkilatı ilə əlaqə saxlayıb. Partiya və hökumətin ünvanına böhtanlar deməkdən çəkinmir. Onlar iddia edirdilər ki, mən Azərbaycanın öz azadlığı yoxdur, o Rusiyanın koloniyasında yaşayır kimi qızışdırıcı sözləri ilə xalqın arasında narazılıq yaratmaq niyyətindəyəm. Barəmdəki izahatlar və danoslardan sonra xüsusi arayış hazırlanıbmış. NKVD işçilərinin əlində 508 nömrəli orderi görəndə etirazın mənasız olduğunu dərk etdim. İyunun 4-ü tutub abladı onu. Sabah elə bir ad günüdü. İyunun 4-ü gecə ilə abladı onu. Yəni o vaxta qədər bəlkə neçə dəfələrlə müşürə aparmışdılar, ancaq bu cür aparmamışdılar. Yəni qara maşın gəlməmişdi dalıca. Evində aparılan axtarış zamanı Türkiyədə nəşr olunmuş 14 kitab, başqa nəşirdən olan 5 kitab, Türk dilində 4 müxtəlif jurnal, 6 İran nəşri, 14 fotoşəkil, pasport, hərbi bilet, əlyazmalar və digər əşyalar müsadirə edilib. Əlyazmaların içində Mirzə Qədər Vüsaqinin, yəni atasının şeir divanı, opera librettoları, mənzum nağılları, özünün yüzlərlə şeiri, Türk dram teatrı üçün işlədiyi mənzum dramın əlyazması, məktublar, və Dilbər Axundzadənin Dilbərnamə yazılmış dəftəri də var idi. Əşyalar 13 oktyabr 1937-ci ildə yandırıldı. Mənim günahım yoxdur! Məni şəriflə buraxın!
Ələş! Mikail Əbdülqədiroğlu İsmailzadə, siz 508 nömrəli orders və həbs olunursunuz. Əksinqilabi bölgədə düzənməyiniz, şehirlərinizdə bunu təbliğ etməyiniz, Əksinqilabçı Millətçi Təşkilatın üzvü olduğunuz istintaqa məlumdur. Bu barədə nə deyəcəksiniz? Mən heç bir təşkilatın üzvü deyiləm. Ölkədə baş verən yenilikləri dəstəkləyirəm. Ölkəm adlı şiirim də buna sübutdur. Yolda Stalin bahisində yazdığım şiiri də öz mövqeyimi bildirmişəm. Şiir, elə mi? Şairi şiirlə vurmaq, nəyə çalışdığınızı bilirəm, lakin alınmayacaq. Hansı azadlıqdan danışırsan, həqiqətə dostlarının azadlıq sevdasından, yoxsa müsavatçılardan? Şairi təxəyyülü yazılan misalara siyasından qeydirməyin. Sonra yazırsan axı. İnsanları şərləmək, əzmək bu qədər asandır sizcə? Mənim ölkəmdə mənə xalqımın düşməni damğasını vurmaq, yaramazlar, hədsizlər. Göz qulaq, görmə keçirmək adəti daim aldatmış insandır. Gəlin atan. Lev Abramov Simman. Azərbaycan SSR Dövlət Təhlükəsizlik Orqanlarının Xalq Daxili İşlər Komissarlığının 4-cü idarəsinin rəisi. 1902-ci ildə Kovensk quberniyasının Breslav bölgəsində dünyaya gəlib. Milliyyətçi yəhudidir. 1921-ci ildə orduda xidmətə başlayıb. 1937-ci ildən Dövlət Təhlükəsizlik Orqanlarının kapitanı olub. Azərbaycanda Stalin repressiyalarının əsas icraçılarındandır. 1939-cu ildə bununla bağlı istintaq prosesinin gedişində mühakimə olunub. Barəsindəki hökum 20 il azadlıqdan məhrum etmək ilə əvəzlənib. 1952-ci ildə Krasnoyarsk bölgəsində vəfat edib. Yazan əlinin barmaqlarının beşini də çıxartmışlar dırnağını. Ki, dırnağını çıxartmışlar ki, sən demirsən ki, sənə deyiblər ki, sən Hüseyin Cavidin əleyhinə yaz, yaz, mən yazmamışsan, hansı əlinlə yazırsan, yəni onu çıxartmışlar dırnaqlarını. Qoltuğunun, mən faktı, bu danışdığını deməliyəm mən, qoltuğunun altına, hər iki qoltuğunun altına dağ basılmışdı. Yəni elə bir dağ basılmışdı, o tərpənə bilmirdi. Müşriqdən əlamət yox idi ümumiyyətlə. Sayıqlamalar, ondan sonra
bənzətmələr, nəyəsə Müşfiq gecələr yatmırdı amma ağrılardan. Amma Müşfiq ən çox danışır ki, və bu ağrıların içində Müşfiq ən çox xalq mahnılarını zümzümə etməyi bacarırdı, özünü toxtadırdı. Və buna baxmayaraq Müşfiqin sol ayağına da işgəncə verildi ki, o tərpənə bilməsin. Onun da dırnaqlarını çıxartdılar. İstiqbalım var, hələ bədr olmamış bir hilalım var. Yelkənim açılır qara yeləsmə, mənim bu dəryada bir sandalım var. Siniv qovxasına səfərbərəm mən, əsgərlər içində bir əsgərəm mən. Bu dövrün şairi olmaqla ey dost, bir düşün, nə qədər bəxt. Dindirilmə prosesi əslində əvvəldən düşünülmüş ssenarinin bir hissəsi olsa da, hökmə aparan qərar dəlil-sübutla sənədləşdirilməli idi. Çünki həbslərin və hökmlərin, eləcə də icrasının heç də hamısı yuxarıların razılığı və xəbəri ilə olmurdu. Keçmiş ittifaqın Baş Kəşfiyyat İdarəsinin 6-cı idarəsi kimi tanınan və dövlətin elm, təhsil, maarif, ədəbiyyat, incə sənət, Səhiyyə sisteminə nəzarət edən baş siyasi idarəyə 1937-ci ildə Azərbaycandan 69 min məktub göndərilirdi. Bu məktubların təqribən 85%-i araşdırmaq və tədbir görülmək üçün Moskvadan Azərbaycana geri qaytarılırdı. Bizim Azərbaycanda Azarlıq prospektində Baş Kəşfiyyat İdarəsinin cənub bölməsi yerləşirdi. Baş Kəşfiyyat İdarəsinin cənub bölməsi orada yerləşirdi. Ən çox arxiv sənədlər ondaydı. Və o da göndərirdi Moskvaya. Moskvada şərait yaratdılar, həmin arxiv sənədlərinə baxdıq. Mən bir də başqa bir dostum baxdıq. Xaricdə işlədiyim bir yoldaşla baxdıq o sənədlərə. O sənədlər bizə çox şey deyirdi. O sənədlər bizə elə şeylər danışırdı ki, doğrudan mı bunu Azərbaycanda eləyiblər şairlərimizin, yazıçılarımızın? Bu müsibətləri başına gətiriblər bunları. Kimdir bunun qabağında dayanan? Kim idi? Tək Beriya idi mi? Yox. Nə üçün, məsələn, sual verirlər? Səhər mənə sual, səhər sizə də sual verə bilərlər. Səhər orta məktəbdə, ali məktəblərdə də sual verə bilərlər ki, niyə Tacikistandan, Türkmenistandan, Özbəkistandan gətirib Azərbaycanda gülləliyirdilər? Nə üçün? Nədə Azərbaycan? Bəyəm qəbristanlıq idi. Bunun özündə də bir ictimai-siyasi bir mənzərə var. Rayonlarımızda ermənilər Yenkevedinin sədrləri kimi harada baş bilən var tutub öldürürdülər, gülləliyirdilər. Axtarış getmir, bu gün də axtarış getmir. Bu gün də tədqiqat getmir ki, nə üçün məsələn tutaq ki, Astara, Lerikə ya Cənub zonasına 54 rayonun 31-inə deyək ki, ermənilər göndərildi ki, Yenkevedinin sədri kimi. Niyə? Nə üçün? 2007-ci ildə İzvestiya qəzeti 13 iyunda səhv eləmirəm, mənim yaddaşım güclüdür, səhv eləmirəm mən buna. Belə laf başda belə bir 20 cümləli bir xəbər verir ki, Moskva arxivlərində, yəni tarixin üstünün arxivində belə deyək, Mirzəfər Bağırovun Azərbaycanla bağlı repressiyalarla bağlı, Azərbaycanda görülən repressiyalarla bağlı bütün sənədlər oğurlanıb yandırıldı. Həbsdəykən eşitdim ki, həbsimlə rəhbər, yəni Mircəfər Bağırov razı deyildi. Prosesləri Kapitan Sinman və General Yemlyanov idarə edirdi. Sinman haqqında ilk istintak protokolu yazması üçün Yemlyanova müraciət etmişdi. Stepan Fyodorovich Yemlyanov,
Azərbaycan SSR-nin Dövlət Təhlükəsizliyi və Xalq Daxili İşlər Komissarlığı orqanlarının rəhbərlərindən biri, rütbəsi general-mayor. 1902-ci ildə Kazan quberniyasının Taşıyar kəndində kasıb kəndli ailəsində dünyaya gəlib. Dövlət Təhlükəsizliyi orqanları və Xalq Daxili İşlər Komissarlığında fəaliyyətindən əvvəl 1928-31-ci illərdə Bakı məhkəməsində hakim işləyib. Təhlükəsizlik orqanları ilə yanaşı Xalq Daxili İşlər Komissarlığının 4-cü idarəsinin rəhbəri olub. Beriya və Bağrov rejimlərinin süqutundan sonra 1953-cü ildə istifaya göndərilib. 1954-cü ildə həbs edilib. 25 il azadlıqdan məhrum etmə ilə cəzalandırılıb. Əminovax Yemelyanov bilavasitə xarici kəşfiyyat məsələləri ilə məşğul olurdu. İstintaqın ona müraciətində dustağın qatı cinayətkar olduğu, xarici hərbi kəşfiyyata işlədiyi bildirilirdi. Şairə artıq növbəti damğalar vurulmuşdu. Bu müraciətdən sonra Yemelyanov Moskvaya, Xalq Daxili İşlər Komissarı, Baş Dövlət Təhlükəsizliyi Komissarı Yejova telegram vuraraq, Azərbaycanda həbs olunmuş, dövlət sirlərini Türkiyəyə və İrana satan, vadına dürlü iftiralar atılan cinayətkarı Mikail Müşviqi Moskvaya göndərməyi təklif edir. Sinman və Yemelyanov rəhbərinin qəzəbindən qorxurdular. Əleyhimə ifadələrin sayını artırmaqda məqsəd də bu idi. Əslində, Xalq Daxili İşlər Komissarı Yejov da yoldaş Bağırovun qəzəblənməsindən qorxurdu. Həmin gün eşitdim ki, yoldaş Bağırov Ağasəlim Atakişiyevi, Timofey Borşevi, Xoren Qriqaryanı, Yuvelyan Sumbatov Tupuridzəni, Ruben Markaryanı Stepan Yemelyanovu yanına çağırıb. Yoldaş Bağırov tələb edirdi ki, təhlükəsizlik idarələrində özbaşınalığa son qoyun, kimi gəldi həbs etməyin. Ağasəlim İbrahimoğlu Atakişiyev 1903-cü ildə Bosman ailəsində dünyaya gəlib. Bakı Realni Filişdə təhsil alıb. 1921-ci ildən cinayət axtarış müfəttişi işləməyə başlayıb. 1924-cü ildən Dövlət Təhlükəsizlik Nazirliyi, Xalq Daxili İşlər Komissarlığı, Daxili İşlər Nazirliklərində müxtəlif vəzifələr tutub. Bir müddət Gürcüstan SSR-də işləməyə göndərilib və onun buradakı aktiv fəaliyyəti Lavrent Beriyanın diqqətindən yayınmayıb. Beləliklə vəzifə pillələrində yüksəlməyə başlayıb. Azərbaycan SSR Daxili İşlər Naziri və Ali Sovetin deputatı olub. 1954-cü ildə istifaya göndərilib. 1955-ci ildə isə Mircəfər Bağırovun işi üzrə məhkəmə prosesində 25 il islah əməl düşərgəsində cəza çəkməklə azadlıqdan məhrum etməklə cəzalandırılıb. Mircəfər Abbasoğlu Bağırov, Azərbaycan SSR KPMK-nın birinci katibi, Xalq Komissarları Sovetinin sədri, Dövlət Təhlükəsizliyi Orqanlarının general polkovniki, 1895-ci ildə Qubada dünyaya gəlib. 1921-ci ildən Azərbaycan SSR Xalq Komissarları Sovetinin tərkibinə seçilir və vəzifə pillələrində KPMK-nın birinci katibliyinə qədər yüksəlir. Sonuncu vəzifəsi Azərbaycan SSR Nazirlər Sovetinin sədri olub. 1953-cü ildə Lavrenti Beriyanın dövlətə xəyanətdə ittiham olunması ilə Bağırova qarşı münasibət də dəyişib və Beriyanın fəaliyyətindən xəbərdar olması, hətta onunla əməkdaşlığı barədə ittihamlar 1956-cı ildə güllələnməyə məhkum edilir və rəsmi məlumatlara görə hökm icra olunur. 28-ci ildə Azərbaycan yazıçılarının assosiasiyası yaradıldı da, qurultay qabağı. Müşfiqi də salırlar ora. Onun düşmənləri haray qaldırırlar ki, müşfiq niyə? Nə üçün müşfiq? Nə üçün bəs biz yox? Müşfiqi cəmaat seçib saldır, məktubasiyasını salıblar. Müşfiqi ora salan elə Mircəfər Bağırov idi. Niyə demirlər bunu? Aydındır. Yəni, mərkəzi komitəsiz heç nə olmur. Mərkəzi komitəsiz heç kəsin irəli getməsinə şans verilmirdi. Keçmiş ittifaqın ən gözəl səriştəli, səliqəli yazıcısı olan Maksim Qorkinin Mircəfər Bağırov məktubu var idi. Siz represiyaları nə üçün edirsiniz siz? Nə üçün siz öz genetikanızın kötüyünə daş atırsınız? Yenə
o bağ olaydı. Yenə yığışaraq siz o bağa köçəydiniz. Biz də muradımızca fələkdən kam alaydıq, sizə qonşu olaydıq. Yenə o bağ olaydı. Səni tez-tez görəydim, qələmə söz verəydim. Hər gün bir yeni nəğmə, hər gün bir yeni ilham. Yazıydım səhər axşam. Arzuya bax sevgilim, tellərindən incə mi? Söylə, ürəyincə mi? Yenə o bağ olaydı, yenə sizə gələydik, danışaydıq, güləydik, ürkək baxışlarınla ruhumu dindirəydin, məni sevindirəydin. Gizlin söhbət açardıq, ruhun ehtiyacından, qardaşından, bacından çəkinərək çox zaman söhbəti dəyişəydin, mənimlə işəydin. Yenə bir vuraydı qəlbimiz gizli-gizli, sən ey əsmər bənizli. Sən ey əsmər bənizli. Məhbus mazadə, dindirdim otağını. Mayazadem Mikail Abdülkadiroğlu, siz neçə müddətdir kontrrevolyusioner təşkilatın üzvü olduğunuzu inkar edirsiniz. Haqqınızdakı faktları yenə də danırsınız. Banditlər əsərində siz üsyançıları dəstəklədiyinizi inkar edirsiniz. Şükürlük ilə əlaqəniz, bu da iftiradır. Şükürlük ilə qohumum, o mənim bacımın həyat yoldaşıdır. Başqa hansı əlaqəmiz ola bilər ki? Oğlum, sizi müsavatçılara cəlb etdiyini danırsınız. İstintak şükürlüğünün müsavatçılarla əlaqəsini sübutə yetirir. Onun hər hansı təşkilatın üzvü olduğundan xəbərim yoxdur. Biz sadəcə qohumuz. Siz müsavatçılarla əlaqənizi yenə inkar edirsiniz. Dilbər, balaca xanım, məni heç bir əzab, işgəncə sındırmazdı. Lakin sizlər, həyat nədir? Ölüm nədir? Boş sual. Həyat nədir, hicran nədir, bir xəyal. Mən bunların əsasını işdə al. Həb çəkdiyim əməklərdən öyrəndim. Mənim həbsimdən bir qədər sonra həyat yoldaşım eyni aqibəti yaşayır. Yəni o ilə kamerada onun yaxın rəfiqəsi Leyla xan Bəradzadə var idi. Bu, anamın yanında yox, sonra, anam dünyasını dəyişəndən sonra bizə gəlmişdi və orada bəzi-bəzi xatirələri mənə danışırdı. Dilbər xanım tutulanda elə ilk kamerada onu qarşılayan elə o xanım olmuşdu, Leyla xanım. Deyir, gəldi, qarşıladım onu, nə, deyir,
bir dənə kasınka var idi. Onu verdim. Sonra neyse gəlinəyə verdim. Dilbər bizi görəndə əlbəttə tanıdığı adamlar idi deyim. Elə bir öz yaxınların yanındaydı. İlk günləri Dilbər xanım özü çox aktiv olduğuna görə Medinstitutun tələbəsi idi onu aparanda. Ona görə həm də Baksovetin deputatı idi. Oradakı xanımları çalışırdı sakitləşdirsin. Deyirdi, iş narahat olmuyor, hər şey yaxşı olacaq. Biz müraciət edəcəyik, məktub yazacağıq, ona baxacaqlar. Hər şey yaxşı olacaq. Bir müddət belə vaxt orada olandan sonra bir neçə dəfə onu dindirməyə apardılar, gəldi, apardılar. Bir neçə dəfə dindirmədən sonra, bir neçə müddətdən sonra Dilbər kameraya gələndə artıq o vəziyyətdə deyildi. Oradakilər də yaxınlar da gördülər ki, bunun vəziyyəti yaxşı deyildi. Onu deməli, biraz ağırdı danışmaq vəziyyətini, ona görə onları burada qeyd eləməyəcəm. Bir müddətdən sonra orada deməli, bir yerdə qalmamaq mümkün olmadığına görə onu başqa tək kameraya qoydu. Orada da daha da şiddətləndi vəziyyəti, daha da pis oldu. Hətta orada repressiya qurbanlarının həyat yoldaşları var idi, bir xanım var idi. Onun o orada gündəlik yazırdı. Düzdür, o yazıları, məktubları icazə vermədilər evə, ailəsinə göndərməyə. Amma bu xanım öz çirkli paltaları evə göndərirdi deyin. Onun içinə bir neçə dənə yazı qoymuşdu, kağız qoymuşdu. Bir neçə il bilmirəm bundan qabaq, onun nəvəsi o yazıları açıqladı, verdi çapa və orada o gündəlikdə deməli, bu hansısa 7 günün gündəliyi var idi də bunda yazısı. Onlardan 3 günü Dilbər xanımı yazmışdı, onun vəziyyətini orada qeyd edirdi. Deyirdi ki, çox, çox pis olurduq ki, biz Dilbəri o cür onun orada səsləndiyi qışqırıqlarını, o sözləri orada eşidirdi. Hər şeydən qorxurdu. O işgəncələri görən adam necə olar? Kimsə keçirdi, ayaq səsi eşidən kimi kravatın altına girirdi, qorxudan qışqırırdı. Onu həbsxananın xəstəxanasına apardılar. Orada bir ilə yaxın müalicəni keçirdi. Baxın məni, gəlmək istəmirəm! Əl çəkin məndən! Nə istəyirsiniz? Bıraq! Bıraq! Mənə gəlmək istəyirəm! Əl çəkin məndən! Əl çəkin məndən! Bıraq! Nə istəyirsiniz? Əl çəkin! Bıraq! Medinstitutda oxuduğuna görə orada bəzi həkimlər xəstəxanada Dilbəri oradan kömək eləmək üçün, oradan çıxartmaq üçün bir arayış tərtib elədilər ki, bu artıq yəni qorxulu deyil, bunu azad buraxmaq olar. Dövlət Təhlükəsizlik İdarəsinin sıravi işçilərindən olan və 1930-cu ildən 1937-ci ilə də Dağıstanda və Rostovda işləyən Məhəmmədcan Əbubəkiroğlu Əbdülsəmədov bir neçə nəfərlə Moskvanın sərəncamı ilə Bakıdakı duruma kömək məqsədi ilə Azərbaycana ezam olunur.
Əbdülsəmədov yazırdı ki, 11.09 saylı məhbusun bütün kamera davranışlarına nəzarət etdim. O evi üçün, ailəsi üçün, Dəniz və Bakı üçün darıxır. Onun kamera yoldaşı Profesör Məhərrəm Şüvəlanlı Qurbanzadənin həmin axşam ürək tutması oldu. Məhbus İsmailzadə ona yardım etdi. O özünü çox səliqəli, ciddi və qüsursuz aparır. Mikail Müşfiqin həbs olunmasının 10-cu günü Əbdülsəmədov adəti üzrə işini başa vurduqdan sonra yenə arayış yazır. Bu dəfə arayışı Qriqoryanın adına yazır. Qriqoryan arayışda qeyd olunmuş, o özünü çox alicənab aparır ifadəsinin üstündən qət çəkir və soruşur. Əbdülsəmədov, yəni sözə qulaq asmır? Əbdülsəmədov deyir ki, xeyr, o çox nəcib adamdır. Bundan sonra Atakişiyev Əbdülsəmədova axşama qədər başqa kameraya nəzarət etməyi tapşırır və ertəsi gün Mircəfər Bağırova müraciət edir. Bildirir ki, məhbus kamerada özünü yaxşı aparmır, mahnı oxuyur, mahnının sözləri arasında sizi və dövləti söyür. Məni təhlükəli cinayətkar kimi xüsusi şöbənin sərəncamına verdilər. Bu şöbə Baş Kəşfiyyat İdarəsinə tabi idi. Onun tərtib etdiyi istintaq arayışının icrası üçün müəyyən vaxt verilirdi və 5 gün ərzində müttəhim kimliyindən asılı olmayaraq güllələnirdi. Müvafiq arayışı yenə Kapitan Sinman bu dəfə Atakişiyevin əlavələri ilə yazmışdı. Oren Obanesoviç Qriqoryan, Ermənistan SSR-nin Daxili İşlər Naziri, Dövlət Təhlükəsizliyi Orqanlarının General-mayoru, 1902-ci ildə Ermənistanın Qafan rayonunda kənd keşişinin ailəsində dünyaya gəlib. Milliyyətcə ermənidir. Şuşada dini seminariyada, Bakıda realni uçilişdə təhsil alıb. 1923-cü ildən ordu sıralarına qoşulub. Dövlət Təhlükəsizlik və Xalq Daxili İşlər Komissarlığının əməkdaşı olub. Təqaüdə çıxdıqdan bir qədər sonra 1955-ci ildə SSR Baş Prokurorluğunun müvafiq maddələri üzrə həbs edilib. Mircəfər Bağırovun işi üzrə istintaqın gedişində güllələnməyə məhkum oldu. Oren Qriqoryan Stalin repressiyaları dövründə 100-ə yaxın cinayət işində sənədlərin saxtalaşdırılmasında və nəticədə yüzlərlə günahsız şəxsin qətlinə səbəb olmaqda ittiham edilib. Yəni, atam gedirin, bir oğlu vardı, Əlişən. O vaxt hələ Dağlanski deyərdilər. O komisar idi. Yəni, NKVD-nin elə bir böyük məsul işçilərindən başı idi, demək olar. O RF-də, o Moskvada olar. O da elə adam idi ki, məsələn, Beriyanın otağına silah belində girən yeganə adam idi. Biz Beriyanın yanına, deyir ki, biz mənim dvayorunu, bratımı ölüm hökmü çıxardıblar. Mənə indi xəbər çatdı. Tez zəng elə Bağırova. Bağırova zəng eləyir Beriya. Bağırova deyir ki, ucaya pozuna. Beriyanın müşfiqlə bağlı, mən rast gəldim, yəqin o sənət dolunun içindədir. Beriyanın müşfiqlə bağlı Bağırova zəngi olur, telefonu olur. Bunu deyilən hamısını Yemelyanov idi. Yemelyanov qızışdırırdı. Ermənilər orada bağırdı, burada, orada. İki nə erməni generalı var idi, Tatavosyan adlı bir erməni var idi, bir də Karenyan. İki erməni orada generallar çıxmırdılar Beriyanın yanından, qızışdırırdılar. Söhbət nədən gedirdi? Söhbət bizim elmi-texniki dəyər verən, elmi-texniki gücü olan alimlərimizdən, tədqiqat aparan alimlərimizdən, dünya şöhrətli yazıçılardan, şairlərdən gedirdi. Beriya ayrıca Mikhail Müşfiq üçün Moskvadan iki yazısını göndərir ki, gəlsinlər Bakıda Mikhail Müşfiqlə görüşsünlər. Görüşüblər.
Axı bizə danışdılar, biz gördük orada sənəd var. Amma nə danışıblar, nə söhbət olur? Mikar Müşfiq nə deyib? Yoxdur, ortada yoxdur. Həmin vaxt xüsusi şöbənin əksər əməkdaşları ruslar və qeyri-azərbaycanlılar olduğundan istintaq materialları düzgün tərtib olunmurdu. Materiallar tamamlanmırdı. Həmçinin kameralara nəzarət edənlər başqa millətdən olduğundan müttəhimlərlə əlaqə zamanı problemlər yaranırdı. Nəticədə 1937-ci il noyabrın 26-sında xüsusi şöbəyə vaxtıyla 4-cü kameraya baxan Əli Əlistan adlı bir nəzarətçi ayrılır. Müstəntiq Simman daha sonra Baş Kəşfiyyat İdarəsinin müstəntiqi Rıbkinə verdiyi məlumatda qeyd edir. Mən 11.09 sayılı məhkumdan razı idim. Məni yormurdu. Bəzən mənə məlumat gətirirdilər ki, istintaq zamanı bəzi-bəzi adamların adlarını çəksin, canını qurtarsın. Amma mən bu yolu seçmirdim. 1938-ci il yanvarın 4-də gündüz mənə Qriqoryan Xoren İvanoviç xəbər göndərdi ki, prosesi yekunlaşdırın. Mən anladım ki, 11.09 sayılı məhkumun taleyi artıq həll edilib. Başımı qaldırıb, məndən bir az aralıda duran Əli Əlistana nəzər saldım. Hiss etdim ki, o da başa düşüb. Demək, kameraya rəhbərlik edən Əli Əlistan görüşəndə danışdı ki, bəs Müşfiqə xəbər verir ki, şair, hazırlaş. Artıq ikinci sözü deyə bilmir. Polada büküllər və Əli Əlistan həmin şairin cənazəsini deyim, götürür aparır çörək maşında. Hara aparır, necə aparır, hansı qəbristanlığa aparır bilinmir. O vaxtda Bakının ətrafında 7 yerdə həm Daxili İşlər Nazirliyinin qəbristanlığı var idi, həm Ədliyyə Nazirliyinin qəbristanlığı var idi, həm Milli Təhlükəsizlik Nazirliyinin var idi, həm sonradan bunlar birləşdilər NKVD şəklində, onların qəbristanlığı var idi. Hər özünün öz payı var idi. Ah, mən günü gündən bu gözəlləşən, işıqlı dünyadan necə əl çəkim? Bu yerlə çarpışan, göylə əlləşən, dostdan, aşinadan necə əl çəkim? Dönmə bir şəbnəmə yaz səhərində, könül, günəş kimi parla yerində. Göylərin lacivət ətəklərində gedən bu qovğadan necə əl çəkim? Baxınız, dam yeri sökülürmüş kimi, dostlar bir cəbhəyə tökülürmüş kimi, uzaqdan uzağa xan gümüş kimi ağaran səhradan necə əl çəkim? Təbiət varlıdır, təbiət xəsis. İşlədərkən onu sən ey mühəndis, mən də qart daşlara verdiyim bu his, bu incə mənadan necə əl çəkim?
Həyat dedikləri bu keşməkeşdən, qəlbimdə, qanımda yanan atəşdən, gecədən, gündüzdən, aydan, günəşdən, bu əngin fəzadan necə əl çəkir? Sən aldın aşını yeni hisslərdən, ey cavan qələmim düşmə bəhərdən. A dostlar, söyləyin, mən bu hünərdən, bu təbii valadan necə əl çəkim? Necə əl çəkim? Mikail Müşfiqlə bağlı hökmün harda icra olunduğu barədə də müxtəlif məlumatlar var. Əvvəllər güllələnmənin Nargin adasında həyata keçirildiyi, cəsədin isə dənizə atıldığı haqda məlumatlar yayılmışdı. Hətta Rusiyada yaşayan sahibkarlardan biri atasının qalıqlarını Xəzər dənizində ada yaxınlığında axtararkən başqa cəsəd qalıqlarına da rast gəlmişdi. O zaman bu qalıqların şairə aid ola biləcəyi ehtimalının araşdırılması üzrə xüsusi komissiya da yaradılmışdı. Lakin bir müddət sonra tədqiqatçılar bunun yanlış informasiya olduğu qənaətinə gəldilər. Müşfiqə bəraət verildiyindən illər sonra həyat yoldaşı Dilbər Axundzadiyə şairin güllələnmədiyi 1939-cu ildə mərəzədə vəfat etdiyi barədə sənəd təqdim edilir. Xanım bibi 40 idi deyəsən, 40-cı günü məclisini, üzül məclisini. Bir nəfər gəldi, atama nəsə dedi və mən bayırda idim. Gördüm, iki dənə kişi gəldi, biri çox hündür idi, belə hündür adam idi. O vaxt mən şinəli idi, palto idi, baraqdəqini də qaldırmışdı belə. O diyandı bayırda, o birisi getdi içəri. Biz üçüncü mərtəbədə orada, burada birinci mikrorayonda. Həmin adamla atam danışdı, atam qeydi ona ki, rədd elə. Bir dənə bunu, yəni yadımda qalan bu. Sonra Səlim dayımı dedi, yola salın. Səlim dayımı düşdü, mən də düşdüm bunlarla. Yola salmağa, həmin o bayırda diyanıb gözləyənlə bu görüşdü, nəsə dedi ona, o da elə belə elədi, getdilər. Sən demək bu kimiymiş, həmin o, indi deyirlər, sonradan bilinir cəllat kimdir, nədir. Sən demək həmin adamıymış. ...1956-cı il may ayının 23-də SSR Ali Məhkəməsinin hərbi kollegiyasının qərarı ilə ölümündən 18 il sonra Mikail Mirzə Əbdülqədir oğlu İsmailzadiyə də bəraət verildi. Bu, o dövr üçün o demək idi ki,
Mikail Müşfiq əks-inqilabi müsavatçı təşkilatın üzvü deyilmiş. Bəs indi üçün? Sovetin tərkibində elmi, mədəniyyəti müəyyən qədər intibah dövrü yaşasa da, haq səsi bəzi məqamlarda boğulan, millət kimi hüquqları nəinki əzilən, heç nəzərə alınmayan millətin gənc ziyalısı doğrudan mı rejimin sadiq təbliğatçısı idi? Axı həyatının anlamını vətənə xidmətdə görən ziyalı beyni, vətənini təmənnasız məhəbbətlə sevən şair qəlbi üçün hürriyyət ideyaları niyə cinayət olmalıdır ki? Bu uğurda ömürlərini fəda edənlərlə həmrəylik o dövr üçün bəlkə cinayət idi. Lakin şairə bəraəti Sovet hökuməti deyil, bütün dövrlərin ən güclü hökmdarı zaman verdi.